Noyabr ayında gəlirləri ən çox artacaq bürclər bunlardır. Buğa səbriniz və zəhmətiniz nəticə verir. Yeni gəlir mənbəyi və ya gözlənilməz pul axını mümkündür. Məsləhət: xərcləri nəzarətdə saxlayın, artan gəliri dəyərləndirin. Qız, iş sahəsində yüksəliş və mükafatlanma vaxtıdır. Əmək haqqı artımı və ya əlavə qazanc ehtimalı yüksəkdir. Məsləhət: səliqəli plan qurun, artan gəliri yatırım üçün istifadə edin. Əqrəb, maddi baxımdan dönüş nöqtəsidir. Köhnə borclar bağlanır, yeni qazanc yolları açılır. Məsləhət: qazancınızı gizli saxlayın, yalnız etibar etdiyiniz şəxslərlə paylaşın. Oğlaq, planlı və ciddi addımlar bu ay öz bəhrəsini verir. Pul enerjisi güclənir, gəlirlər sabit artır. Məsləhət: qazancı artırmaq üçün yeni işgüzar əlaqələr qurun. Balıq, kainat sizə bolluq enerjisi göndərir. Qəfil qazanc, miras və ya əlavə iş gəliri mümkündür. Məsləhət: inanın və fürsətləri qaçırmayın.